Salam, hər vaxtınız xeyir olsun, zehniniz açıq olsun. Bugünkü dərsimiz alkanlar dərsi. Üzvi kimyada hər bir sinifin ümumi formu mövcuddur. Üzvi kimyanın ilk bölməsinin adı alkanlar bölməsidir və ümumi formulu SN, H2N plus 2-dir. Gördüyümüz kimi alkanlar karbon və hidrogendən ibarətdir. Karbon və hidrogendən ibarət olan birləşmələr karbohidrogenlər deyilir. Eyni yerinə biz qiymət qoymaqla uyğun alkanı müəyyənləşdiririk. Ümumi formulda n dəyişəndir, yəni istənilən rəqəm yerinə qoya bilərik. Gəlin birdən başlayaq. Buradan n başlayacaq. 1 və 1-dən böyük qiymətlər ala bilər. N-i yerinə 1 qoysaq, hidrogen sayımız bir sizə rəqəmlə dəyişən yanaşı yerləşibsə, ortada vurma işarəsi var, yazılmır sadəcə. 1-i vurduq 2-yə 2, üzərinə 2 gəldik, 4. N-i yerinə 2 qoysaq, hidrogen sayımız 6. N-i yerinə 3 qoysaq, hidrogen sayımız 8. 4 qoysaq 10. Bu şəkildə davam edir. Gördüyümüz kimi, diqqət yetirsəniz, ardıcıl şəkildə yazdığım bu alkanlarda aradakı fərq 1 karbon, 2 hidrogen qədər artır. Ona görə biz aradakı fərq CH2 deyirik ona. Aradakı fərq CH2 qədər olur. Ardıcıl alkanlarda həmin CH2-nin adına da deyəcəyik metilin qrupu. Baxın, CH2 qədər arada həmişə fərq olacaq ardıcıl yerləşən arasında və bunun adına metilin qrupu deyilir, yadda saxlayırsınız. Bu ardıcıl şəkildə yazdığımda bu sıraya biz homoloji sıra deyirik. Alkanların homoloji sırasıdır. Buna isə CH2 isə homoloji fərq deyirik. Bütün siniflərdə homoloji sıra mövcuddur. Bu isə ilk alkanlardan başlayırıq. Gəlin alkanların quruluşunu açmağı öyrənək. Görək alkanları mütləq açıq şəkildə yazmağı da bacarmalıyıq. Bunun üçün xatırlayaq əvvəlki dərsimizi. Biz bilirik ki, karbon sabit 4 valentlidir. Yəni, ətrafındakı xəttlərin sayı, xətt həm də rabitə valentlik deməkdir. Xəttlərin sayı 4 olmalıdır mütləq ki. Bir dənə CO, dəm qaz dediyimiz maddədə karbon 3 valentlik götürürdük. Karbon birinci nümayəndəsini açıram formunu. Ətrafında neçə xətt olmalı? 4 dənə və hər birinə bir hidrogen birləşdir. Karbon hidrogen arasında rabitə elə hidrogen sayına bərabərdir. İkinci nümayəndəsini açıram. Həmişə birinci karbondan başlayaq. 2 karbonu ardıcıl şəkildə bir-birinə birləşdiririk. Sonra hidrogen sayını tamamlayırıq. Bir xətt varsa deməli 3 dənə xəttə ehtiyac var. Yəni, xətt sayını 4-ə tamamlayırıq. Və hər bir xəttdə bir hidrogen birləşdiririk bu şəkildə. İndi gəlin bunu bu şəkildə də yazacaq. Ən çox yazdığımız yerdə bu şəkildədir. Karbonu yazıram. Gördüyünüz kimi 2 hidrogen birləşib, 3 dənə yazıram yanına 3 hidrogen. Karbon birləşib, ona da 3 hidrogen birləşdirirəm. Sonra C3H8, 3 dənə karbonu ardıcıl şəkildə bir-birinə birləşdirirəm. Sonra hidrogen sayımızı tamamlayırıq. Necə tamamladıq? Xatırlayaq. Bir xəttimiz varsa, 4 xətt olmaq üçün neçə hidrogen lazımdır? 3. 3 hidrogen, digərində 2 hidrogen, digərində 3 hidrogen. C4-ə keçək. Birinci nə edəcəyik? Xatırlayaq. 4 dənə karbon ardıcıl şəkildə bir-birinə birləşdiririk. Sonra hidrogen sayını tamamlayırıq. Bir xətt varsa, 4-ə tamamlamaq üçün neçə hidrogen lazımdır? 3. Çünki hər hidrogen bir rabitə ilə karbona birləşir, yəni bir xəttlə. 2 xətt varsa, deməli 2 hidrogen ehtiyac var. 2 xətt var, 2 hidrogen, 1 xətt var, 3 hidrogen. Bu şəkildə biz istənilən burada yazılan alkanların formulunu aça bilərik. İnşallah ki, bu hissə rahatdır, o qədər çətin deyil. Rahatlıqla tətbiq edə bilərsiniz. Özünüz üçün C6, C7-ni və s. yaza bilərsiniz. Bu bizim alkanların açılışıdır. Dedik, ümumi formulu CH2 plus 2-dir. Bir də yadda saxlayın, bunu da fərqləndirməyə bacarmalıyıq. Şaxəli quruluşlu alkanlar var, bir də şaxəsiz quruluşlu var. Şaxəli quruluşlu nə deməkdir? Şaxəsiz nə deməkdir? Biz karbonları ardıcıl şəkildə bir-birinə birləşdirsək, əgər kənarda karbon qalmışsa, bu şaxəsizdir. Baxın, burada karbonu ardıcıl şəkildə bir-birinə birləşdirir. Görürsünüz? Kənarda heç bir karbon qalmadı. Deməli, şaxəsizdir. İndi buna diqqət yetirək.
Karbonların hidrogenə ehtiyac yoxdur. Ona görə hidrogen yazmıram. Sadəcə karbonlarla müəyyənləşdirir şaxəli və şaxəsiz olduğunu. Karbonu ardıcıl şəkildə bu şəkildə birləşdirdim. Göz kənarda 2 karbon qaldı. Və ya düz xətt boyunca bu şəkildə karbonu ardıcıl şəkildə birləşdirdim. Kənarda 1 karbon qaldı. Deməli, bu şaxəli alkandır. Buna aid istənilən nümunə yaza bilərik və bu şəkildə yazıram. Neçə dənə karbon birləşdirdik? Fərqi yoxdur bunların necə yerləşməsinə. Yəni aşağıya doğru da yaza bilərik, düz xətt formasında da yaza bilərik. Sadəcə siz qaydanı xatırlayın ki, hansı qayda ilə cavabı müəyyənləşdirəcəksiniz. Baxaq. İndi burada karbondan başladım. Aşağıdan başlayıram, görürsünüz. Buradan ardıcıl şəkildə birləşdirirəm. Ardıcıl şəkildə birləşdirəndə kənarda karbon qaldı mı? Qalmadı. Deməli, şaxəsizdir. İndi buna baxın. Burada ardıcıl şəkildə birləşdirdim. Və kənarda 1 karbonumuz qaldı. Bunu düz xətt formasında da gedə bilərdim. Fərqi yoxdur. Kənarda şaxəmiz qaldı, belə deyək. Deməli, bu alkan şaxəli quruluşa malikdir. Hansı ki, test toplusunda da qarşımıza çıxacaq bu cür suallar. Şaxəli, şaxəsiz alkanları da bu cür müəyyənləşdiririk. Sonra alkanlarda bilməli vacib olduğumuz məlumatlardan biri də birli, ikili, üçlü, dörtlü karbonu müəyyənləşdirmək. Bunlar necə müəyyənləşdirilir? Karbonların birləşdiyi digər karbonlara baxacaq. Sayı neçədirsə, ona uyğun da birli, ikili, üçlü olduğunu, dörtlü olduğunu müəyyənləşdirir. Məsələn, bu karbon üçün götürək. Gördüyümüz kimi neçə karbona birləşib? 1, deməli, birli karbondur. 2 nömrəli karbona baxaq. Görürsünüz, 2 karbonla sağında sonunda birləşib. Deməli, ikili karbondur. İndi 3 nömrəli karbona baxaq. Yalnız 1 karbon, yəni 2 nömrəli karbona birləşib. Deməli, birli karbondur. Burada da nömrələyirəm karbonlar ki, sadəcə bilin ki, hansı karbondan söhbət gedir. 1 nömrəli karbon neçə karbona birləşib? 1 dənə. Yalnız 2 nömrəli karbon görürsünüz birləşib ona. Deməli, birli karbondur. Üzərində 2 yazdığım karbon sağında sonunda görürsünüz karbonla birləşib. Yəni 2 karbona birləşib, ikilidir. 3 nömrəli karbon da ikilidir. Çünki karbona birləşib. 4 nömrəli karbon isə birlidir. İndi burada bax. Bu karbon birlidir. Bu karbona baxın. Neçə karbona birləşib? 3 dənə. Deməli, üçlü karbondur. Buna üçlü karbon deyək. Bu karbonun ət sağında sonunda 2 karbondan ikilidir. Bu karbon birlidir. 1 karbona birləşib, bu da birlidir. İnşallah ki, bu hissədə aydın oldu. 4 karbona birləşdir. Məsələn, burada yazıram. Görürsünüz, ortadakı karbon 4 karbona birləşib. Deməli, dörtlü karbondur. Bəzən siz çaşdırmaq üçün xətt qoyulur və burada sadəcə hidrogen yazılır. Və buna dörtlü yazılır, səhvdir. Biz yalnız birləşdiyi karbon sayını müəyyənləşdiririk ki, neçəli karbondur. İnşallah bu da aydın olandan sonra alkanların gəlin adını öyrənək. Hansı ki, karbon sayını biləndə uyğun alkanın adını müəyyənləşdirməyə bacarmalısınız. Yəni, əzbərləməlisiniz bu sıranı. Birinci adı metan, ikinci etan, üçüncü propan. Karbon sayını yadda saxlayın. Hidrogen sayını tamamlamaq rahatdır. 2'ye vuracaqsınız karbon sayını, üstünə 2 gələcəksiniz. Butan, C5H12, pentan, 6 heksan, 7 heptan, oktan, nonan, C10, H22 isə dekandır. Bunların adını mütləq əzbər bilməliyik. Çünki üzvü maddələrin, alkanların adını bilmədiksə, digər üzvü maddələri adlandırmaqda çətinlik çəkəcəksiniz. Bunu mütləq yadımızda saxlayaq. Deməli, biz nə öyrəndik indiyə kimi? Ümumi formul, homoloji sıranı öyrəndik ki, homoloji sırada yerləşən maddələr bir-birinin homoloqlardır. Yadda sağ, məsələn, birinci maddənin homoloqu müəyyənləşdirdiyində metanın digər istənilən alkanı götürə bilərsiniz. Daha sonra birli, ikili, üçlü, dörtlü karbon nə deməkdir? Şaxəli, şaxəsiz quruluşlu karbon, alkan nə deməkdir? Onu öyrəndik. Bir də adlarını öyrəndik. Bizim üçün ən vacib hissələrdən biri də radikaldır. Mütləq ki, radikalda dəqiq bilməliyik. İndi radikal nədir? Radikal aktiv hissəcikdir. Yadda saxlayırsınız. Maddə deyil, birləşik şəkildə alkan tərkibində mövcud olur. Bu radikalların adını dəqiq bilməliyik. Hansı ki, formulundan bərabər, hansı ki, bu bizim şaxəli quruluşlu alkanın adlandırılmasında, ümumiyyətlə digər üzv maddələrin adlandırılması üçün də vacibdir. Baxaq, birinci radikal necə yaranır, onun
yaranmasına baxaq. CH4 bayaq dediyimiz kimi adı metandır. Bu bizim alkanımızdır, maddədir və buradan radikal əldə edəcəyik. Necə? Uyğun alkandan bir hidrogen azaldacaq. 4 dənə bizim bayaq göstərdiyimiz kimi 4 dənə hidrogenimiz var idi metanda. Birini azaldırıq, yəni silirik. Görürsünüz, nə qaldı yerdə? CH3 və xətti də daxil çəkirik. Görürsünüz, uyğun alkandan bir hidrogen azaltdıqda qalan hissənin adına biz deyirik radikal. Yadda saxlayın, radikal maddənin tərkibində olur. Məsələn, deyilsə ki, CH3-ün sayını müəyyənləşdir, maddənin daxilində CH3-lər sayırıq. Və adını mütləq ki bilməliyik. Necə düzəldəcəyik adını? Uyğun alkanlardan, məsələn bu metandır. An şəkilsini siləcək, yerinə ilk şəkilsi əlavə edəcək. Deməli, CH3-ün adı nə olacaq? Metil. Metanın bir dənə radikal var, metil. Metandan bir hidrogen azaltdıq və uyğun radikal düzəltdik ki, həmin radikalın adına da metil radikalı da deyilir. İkinci maddəmiz C2H6 idi. Bunu necə açmışdıq? 2 karbonu bir-birinə birləşdirmişdik. Hidrogenlərini tamamlamışdıq. İndi bundan radikal düzəltmək istəyirəm. Adı da qeyd edim ki, etan idi. Bundan radikal necə düzəldəcəyik? Xatırlayaq. Karbonla birləşən hidrogendən birini azaldıraq. Baxın, buradakı CH3-ü olduğu kimi saxladım. O biri CH3-dən hansı fərqi yoxdur, hansını istəsəz azalda bilərsiniz. CH birini azaltdım və xətt qoydum. Və buradakı kimi hidrogen çıxartdıq və xəttimiz var. Mütləq ki, radikalın yanında xətt olur. Boş xətt nəyisə birləşməlidir, onu göstərir. Bəs adı necə olacaq? Xatırlayaq. An şəkilsini siləcəm. Nə əlavə edəcəm əvəzinə? İl. Deməli, bunun adı olacaq etil. Və ya qapalı şəkildə bu cür yaza bilərik. C2H5 və xəttimizi qoyuruq. Uyğun olaraq təbii ki, adı da etildir. Bu şəkildə. İndi keçək üçüncü maddəmiz C3H8-dir. Bunun radikalını müəyyənləşdirək. Əvvəlcə C3H8 bildiyimiz kimi propandır. 3 dənə karbonu ardıcıl birləşdirəcəm. Hidrogenlərini tamamlayacağım. Mənim bu propan maddəmdir. İndi buradan radikal əldə etməliyəm. Necə əldə edəcəyik? Hidrogen azaldırıq. Bir hidrogen azaldacaq. Artıq propanda diqqətli olursunuz. Hidrogeni azaltdığınız karbona diqqət edin. Bizdə kənardakı karbondan, yəni birli karbondan bir hidrogen azaltmaqla əldə edəcəyimiz, baxın görürsünüz CH3 olduğu kimi saxladım. CH2-ni də saxladım. CH3-də axırıncı CH2-dəki bir hidrogen azaldıram, əvəzinə qoyuram, xətt qoyuram. Bu oldu radikalımız. Bəs adı nə olacaq? An şəkilsini sildik, adı olacaq propil radikalı. Qeyd edim, indi propanın 2 radikalı var. Biri propil oldu, o biri. İndi ortadakı karbondan hidrogen azaldacağım. Gördüyümüz kimi ikili karbondan yəni. Deməli, 3 dənə yenə, baxın, ortadakindən kənardakı CH3-lər olduğu kimi saxlayım, hidrogen sayını toxum. Ortadakı karbondan bir hidrogen azaltdım və xətt qoydum. O xətt nə demək oldu? Bir də təkrar radikal olduğunu göstərir onun. Və beləliklə bunun adı da fərqləndirmək üçün birinci maddə izopropil. İzopropil. Deməli, propil ilə izopropil arasında fərq nə oldu? İkisinin də formulu C3H7-dir, qapalı şəkildə. Qapalı şəkildə bunun propil və izopropil olduğunu müəyyənləşdirə bilməzsiniz. Mütləq açıq şəkildə görməlisiniz. Və baxırsınız, diqqət edirsiniz. Əgər kənardakı karbondan, yəni birli karbondan hidrogen azalıbsa, xətt kənardakı karbondadırsa, propildir. Yox, xətt ortadakı karbondadırsa, yəni ikili karbondan hidrogen azalıbsa, çıxardılıbsa, deməli izopropildir. İstəyirsiniz hidrogensiz də göstərin. Bu şəkildə gördünüzsə propil. Bu şəkildə gördünüzsə izopropil radikal deyəcək. 3 radikalı hələ öyrənmişik. Metil, etil və propanın radikalı propil, izopropil. İnşallah ki, fərqləndirə bildiniz. İzopropili bu şəkildə də yaza bilərsiniz. Heç bir fərqi yoxdur. Həmin maddəmizdir sadəcə. İnşallah ki, bura kimi aydındır. İndi axırıncı öyrənəcəyimiz butanın radikallardır. Butan neçə dedik? C4H10. İndi buradan əldə edək radikallarımızı. Baxın, butanı mən əvvəlcə bu şəkildə yazacağım. Bir xətti formada, yəni şaxəsiz forması
Bir də şaxəli formada butanı yazıram. Karbon sayımız 4 olan maddəni yəni yazıram. Baxın, 2 cür yazdım. Və diqqət edirsiniz, burada hər ikisindən 2 radikal düzəldəcəyik. Və bundan da 2 radikal düzəldəcəyik, bundan da. Yəni, butanda neçə dənə radikal olacaq? 4 dənə. Bunları fərqləndirməyi bacarmaq lazım mütləq. Biraz çətinlik çəkdiyi uşaqların butanın radikallarıdır. Deməli, diqqət edirik nəyə? Hidrogen çıxartdığımız karbon. Əgər hidrogeni azaltdığımız, çıxartdığımız karbon birli karbondursa, onda adı olacaq birli butil. Baxın, hər şey olduğu kimi yazıram. CH3, CH2, CH2 və CH2 nə qoyacağım? Xətt. Bunun adı nə olacaq? Gördüyümüz kimi xətt birli karbondadır. Yəni, birli butil. Birli butil. İndi ikincinin adı ikili butil olacaq. Sizcə nəyə görə ikili butil olacaq? Fikirləşin. İndi mən özümdə izah verirəm. Deməli, hidrogen ikili karbonun azalır. Baxın, ikili karbon fərqi yoxdur. Hansı istəsiz, ortadakı karbonlar ikisi ikilidir. Hansı istəsiz hidrogen azalda bilərsiniz. Deməli, bunun adı olacaq ikili butil. Birli və ikili butili yadda saxlayırsınız. Şaxəsiz quruluşlu butanın radikallarıdır. Birli butil, ikili butil. İnşallah ki, yadımızda qalar. Adından da elə formu üstə düşür. Yəni, birli karbonun hidrogen azalıbsa birli butil, ikili karbonun hidrogen azalıbsa ikili butildir. İndi şaxəli quruluşlu butana baxaq. Şaxəli quruluşlu, tam butan da deməyim də doğru deyil. Yəni, 4 karbonlu alkanın şaxəli quruluşunun radikalına baxaq. Burada diqqət edəcəksiniz. Hidrogeni biz hardan azaldırıq? Əgər kənardakı karbonlardan, yəni fərq yoxdur hansı olsun, kənardakı karbonlardan birli karbondan hidrogen azaldırıqsa, birli, görürsünüz, birli radikaldır bu. Birli karbonla hidrogen azaldırsa bunun adı olacaq izobutil. İzobutil yadda saxlayaq. Yox, əgər mən hidrogeni üçlü karbondan, yəni ortadakı karbondan azaltmışamsa, bir hidrogen birləşdirmiş, onu da azaltdıq, oldu. Onda adı olacaq üçlü butil. Deməli, birli və ikili butil şaxəsiz quruluşlu radikal olacaq. İzobutil və üçlü butil isə şaxəli quruluşundan əldə olunan radikallardır. Qeyd edeyim ki, ümumi olaraq alkanların radikallarına alkil radikal deyilir. Ola bilər testdə qarşınıza çıxacaq. Birli alkil radikalını tap, ikili alkil radikalını tap. Orada nəyə baxarsınız? Xətt çıxan karbon neçəlidir? Məsələn, burada xətt çıxan karbon birli karbon, deməli, birli alkil radikaldır. Burada xətt çıxan karbon ikili karbon, deməli, ikili alkil radikaldır. Xətt çıxan karbon birli karbondur, birli alkildir. Xətt çıxan karbon üçlü karbon, deməli, üçlü alkil radikaldır. İnşallah ki, bu hissə də aydındır. İndi siz hidrogensiz də qeyd edeyim, daha rahat olsun sizə. Özünüz üçün sonra səsi dayandırın, görün, təkrar yaza bilirsinizmi radikalları? Mütləq radikalları əzbər bilmək lazımdır. Baxın, məsələn, indi yazıram, hidrogensiz yazıram, belə qoydum. İndi deyin görək, bu hansı radikal idi? Fikirləşək. Xətt çıxan karbona baxın, neçəli karbondur? İkili, deməli, ikili butildir. Və ya bunu bu şəkildə də yaza bilərəm, vacib deyil xəbər, belə də. Yenə də görürsünüz, şaxəsizdir bu. Şaxəsiz quruluşdur və xətt ikili karbondan çıxıb, deməli, ikili butildir. Sonra bu şəkildə yazdım. Aha, indi qeyd edək görək bu, bunu silim. Gördüyümüz kimi xətti mən hardan çıxartmışam? Görürsünüz, bu şaxəli quruluşludur. Şaxəli quruluşludursa, deməli, bu ya izobutildir, ya da üçlü butildir. Xətt çıxan karbon görür üçlü karbon, deməli, üçlü butildir. Bu şəkildə yadımızda saxlayaq. İnşallah ki, bura kimi sualımız yoxdur. Bura çətin gəlməz. İndi gəlin keçək adlandırılmasına. Alkanların adlandırılmasının 3 üsulu var.
tarixi üsulu, beynəlxalq üsul, tarixin digəri trivial da deyilir, bir də səmərəli, digəri də rasional da deyilə bilər. Tarixat çox rahat. İlk dördünün adı metan, etan, propan, butan tarixatdır. Yadda saxlayırıq. İndi beynəlxalqda bayaq sadalamışıq ona qədər. Əgər şaxəsiz quruluşludursa, bu şəkildə yazdım. Hidrogensiz də, yəni karbon sayını tapa bilərsiniz. Gördüyünüz kimi şaxəli xətti formadadır. Onda qarşısında N, məsələn 5 dənə karbon alkanadır, pentandır. Normal pentan yazırız. Normal pentan yəni şaxəsizdir. Bəs şaxəli alkanları necə adlandıracaq? O anda artıq qayda əsasında, hansı ki bu qaydanı da bilməyiniz vacibdir, digər üzv maddələrin adlandırılması üçündür. Bu maddəni adlandırmaq istəyirəm. Görürsünüz, karbon sayımız yenə burada siyahışda. Karbon sayımız 5 dənədir, amma görürsünüz şaxəli formadadır. Bəs necə adlandıracağım bunu? Belə bir qaydamız var. Əvvəlcə şaxəli quruluşlu alkandırsa, karbonların ardıcıl birləşdiyi ən uzun zənciri seçirik. Ən uzun zəncir, bax bu istiqamətdə gəlsəm 3 dənə görsənir bizdə. Amma bu istiqamətdə getsəm neçə dənə? 4 dənə. Deməli, mənim elə ən doğrusu düz istiqamətdə götürməyimdir. Aha, götürdük. Sonra nömrələyirik həmin karbonları. Mütləq nömrələmək lazımdır. Hansı tərəfdən nömrələyəcəyik? Kənarda qalan görürsünüz şaxədir bizdə. Kənarda qalana şaxə deyirik. Şaxə yaxın olan tərəfdən. Şaxə yaxın olan tərəfdən mütləq ki, bilin ki, nömrələyirsinizsə beynəlxalq adlandırmadır. Aha. İndi daha sonra biz o şaxənin birləşdiyi karbon nömrəsini deyirik. Neçə nömrəli karbona birləşib CH3? 2 nömrəli karbona birləşib. Yazırıq 2, mütləq birinci şaxənin birləşdiyi karbonu yazırıq. Nömrəsini yazırıq 2. Sonra radikalın adını yazırıq. Adı CH3 bayaq öyrəndik. Dedik ki, o radikaldır. Kənarda qalan şaxəmiz radikalımızdır. Adı da CH3 metildir. Deyirik 2 metil. Sonra isə o uzun zəncirdə seçdiyimiz uyğun alkanı müəyyənləşdirir. Gördüyümüz kimi uzun zəncirimizdə neçə karbon var? 4 dənə. 4 dənə karbonun alkan adı butandır. Oldu bizim bu maddənin adı 2 metil butan. Bu şəkildə şaxəli quruluşlu alkanları adlandırırıq. Daha fərqli formada da yazacağım. İstənilən formada ki, sizə adlandırma daha rahat olsun. Məsələn, belə də verilə bilər. İndi bir şaxəmiz yox, 2 şaxəmiz var. Və sonda necə eləyəcəyik? Yenə də qaydamız eynidir. Deməli, adlandırmanın birinci qaydası nədir? Karbonların ardıcıl birləşdiyi ən uzun zəncirini tapmaqdır. Bu istiqamətdə rahatdır, 4 dənədir. Aşağıya düşsək, bu istiqamətə də yazsaq fərqi yox idi. Onsuz da yenə də 4 dənədir. Və adlandıracaq. Necə adlandırırıq? Yenə də baxırıq şaxa yaxın tərəfə. Baxırıq soldan sağdan şaxəmiz 2 yaxındır, eyni yaxınlıqdadır. Onda fərqi yoxdur. Hansı tərəfdən istəyirsiniz nömrələyə bilərsiniz. Daha sonra gördüyümüz kimi 2-ci və 3-cü nömrəli karbonda radikallarımız var və eyni radikaldır. Eyni radikal onda nə edirsiniz? Nömrələrini yazırsınız. 2, 3. Sonra sayını deyirsiniz. 2 dənədir. 2-yə D deyəcək. D. 1-ə deməyə ehtiyac yoxdur. Bir də biz sizə oksidlər dərsində mono deməkdir. 2 olanda D deyəcək. 3 olanda tri, 4 olanda tetra. Bu şəkildə sayını deyirik. D. Sonra radikalın adını deyirik. Metil. Ən sonunda alkanı oxuyuruq. 4 karbonlu alkan butandır. Butan. Bu şəkildə adlandırdıq. Ola bilər ki, sizi çaşdırmaq üçün karbon sayı qapalı şəkildə verilsin. Məsələn, bu CH3-ü silirəm. Yerinə yazıram C2H5. Deyirəm ki, bu maddəni adlandırın. Bu şəkildə biz qapalı maddə yazılsa, mütləq açın. Çünki uzun zənciriniz düz seçməzsiniz. Bu C2H5-i silirəm. Oradan 2 karbon var. 2 karbonu aşağı doğru yazdım. Sonra hidrogenlərini tamamlayıram. İnşallah hidrogeni tamamlamaq da aydındır sizə. Artıq mənim uzun zəncirim dəyişdi. Necə dəyişdi? Əgər düz istiqamətdə getsəydim, mənim uzun zəncirdəki karbon sayım 4 idi. İndi gəlin aşağıya doğru baxaq. İndi buradan belə baxsaq artıq
Bunu da silim. Dəqiqə, üzr istəyirəm. Xəttimizi qoyaq. Siyah üçümüz. Deməli bizim uzun zəncirimiz artıq dəyişdi. Baxın. Mütləq ki, mən məcburən aşağıya doğru belə bir uzun zəncir seçirəm. İndi nömrələmək lazımdır. Hansı tərəfdən nömrələyəcəm? Aşağıdan başlasam radikalım 3-ə düşür. Amma buradan başlasam radikalım 2-yə düşür. Deməli, yaxın tərəf burada. Sizcə necə adlandıracağım? Bir dəqiqə vaxt verim. İstəyirsiniz dayandırın, özünüz adlandırın. Görüntüsünü adlandıracaqsınız. 2 nömrəli və 3 nömrəli karbonda radikal görürük. Eyni radikal siyah görürük. Onda nə deyəcək? 2, 3. Sonra sayını deyəcək dimetil və sonda uyğun alkanımız 5 dənə karbon var zəncirimizdə. Deməli, pentan. Ola bilər ki, eyni uzunluqda 2 dənə zəncir tapdınız. Onda sizin nömrələmə olduğu zəncirin, əsas zənciriniz hansı olacaq? Yadda bu cümləyə diqqət yetirin. Kiçik radikalların çox olduğu zəncir əsas zənciriniz olacaq. Hansı ki, güvən test toplusunda qarşınıza çıxa bilər adlandırmada. Bu qayda əsasında biz istənilən alkanı adlandıra bilərik. Qaydamız nə oldu? Ən uzun zəncir seçirik. Əgər eyni uzunluqda bir neçə zəncir varsa, kiçik radikalların çox olduğu zəncir əsas zəncirdir. Kiçik radikal, yəni metil ən kiçikdir, sonra etil, propil bu şəkildə, izopropil və s. Sonra həmişə radikal yaxın tərəfdən nömrələyirik. Əgər radikal hər iki tərəfə eyni yaxınlıqdadırsa, onda şaxələnmə çox olan tərəf sizin nömrələyə başladığınız tərəf olacaq. Yəni, hansı tərəfdə kiçik radikallar çoxdursa, o tərəfdən nömrələyəcəksiniz. Bu şəkildə biz istənilən alkanı adlandırırıq. Bəs səmərə adlandırma necə baş verəcək? Səmərə adlandırmada isə biz metanın törəməsi kimi baxacaq alkanlara. Məsələn, yazmışam CH3, CH3. Bunun adı etandır. Bəs səmərəli şəkildə necə adlandıracaq? Bir dənə karbonumuzu seçirik. Onun adı metan kimi qəbul, ona birləşən radikalı oxuyuruq. Sonra metan sözünü əlavə edirik. CH3 metil radikaldır. Deyəcəyik metil. Sonra CH3 metan. Və ya başqa maddə deyək. Propanı səmərəli adlandıraq. Burada karbonla birləşən karbon sayı nə qədər çoxdursa və ya bu cür deyim, hidrogenaz olan karbon bizim metan olaraq seçəcəyik. Seçdik bunu metan. Ona birləşən radikallar CH3-CH3-dür. 2 dənə də eynidir. Dimetil adı olacaq metan. Adlandıraq. Deməli, burada hansı metan kimi qəbul edəcəyik? Hidrogenaz olan CH. Ona birləşən radikallara baxırıq. 1, 2, bu da bütöv baxırsınız. Görürsünüz, bu C2H5-dir. Yəni 2 karbonlu radikalımızdır. İndi gəlin adlandıraq. 2 dənə kiçik radikaldan başlayırıq. Dimetil. 2 dənə dedik. Sonra etil. Ən sonunda nə deyəcək? Metan. Seçdiyimiz karbon metan olaraq qəbul edirik. Bu da bizim səmərə adlandırmamız. İnşallah ki, adlandırma sizin üçün aydındır. Kimin aydın olmayan hissə varsa, yenə də suallarını verə bilər, ətraflı izah edəcəm.